Gəlin biz Musanın ölümü ilə bağlı Yevlaqda oldum bilirsiniz. Atası hadisə yerindən görüntüləri bizə göstərdi. Daha doğrusu izah elədi necə olub hadisə. Müəmmalı məqamlar var. Tutulan şəxslər və orada olan şəxslər, tutulan şəxslərin birinin qardaşı və hadisə yerində olan atası studiyamızda iddia edirdi ki, onların da əli var mənim oğlumun ölməyində. Həmin insanlarla görüşdüm, amma Yevlaqda yox, Mingəçevirdə görüşə bildim onlarla. O anlara da baxacaq, o kadrlara da baxacaq, yetdiyi vaxt, yetdiyi qədərilə. Müəmmalı hadisələrlə bağlı, müəmmalı ölüm hadisələrlə bağlı jurnalist araşdırması biz edirik. Biz nə prokuror orqanlarında çalışırıq, əstağfurullah, nə Daxili İşlər Nazirliyində. Sadəcə jurnalist araşdırması edirik. Mən təşəkkür edirəm elə başda baş prokurorluğumuz olmaqla, Daxili İşlər Nazirliyinə minnətdaram hər birinə, cənab nazir də başda olmaqla ki, həssas davranırlar, təqdim etdiyimiz materiallarla bağlı lazımı göstərişləri verirlər. Hər birinə xüsusi təşəkkür edirəm. Eşq olsun deyirik, Allah dövlətimizi qorusun. Amma bu məqamda da deyim ki, ötən həftə bir qərar çıxacaqdı. Niyə məhkəmə efirdən sonra təxirə salındı? Əslində, məndə bəzi məlumatlar var, onu yəqin ki, sabah təqdim edəcəm. İnşallah, ədalətli məhkəmə gedəcək, inşallah. Amma çox təəssüf edirəm ki, Yevlaqda bir məsələni işitdim bu barədə. Zaman gələcək, mən onu danışacağım. Və birbaşa efirdə danışacağım. Söhbət nədən gedir? Salam verib keçmişəmsə, qəbahətim nədir ki, mənim adım oraya yazıla bilər? Bunu sətir altı deyirəm. Baxaq, qaydaq. Mənim oğlum onların yanından keçib, bu körpüdən gəlib keçib arxaya, kupeydə oturubdur. Arxada yer var, deyə oranı çəkinən. Orada oturub, qayıdıb gələndə Məmmədlə. Bax, buradan keçirmiş. Mənə Məmmədin verdiyi ifadə, Məmnuruş görüb görməyibdə, Onuruş görə bilməz. Yox, mən gördüm, mən stolları yığışdırdım. Orada dayanmışdılar onlar, söhbət edir. Orada? Yox, yox, babalar burada durur, bana dibində dayanmışlardı. Məmmədlə Musa. Məmmədlə Musa. Aşağı. Buradan hamısı çıxıb gedirlərdi. Yəni, 30 qat olmuşdu, hamısını vermişlərdi. Burada söhbət edirdilər, işıqları da keçirmişdim, gedirdim. Öyle bir dəqiqənin içində yana nə oldu, nə olmadı. Mən oğlum buradan keçəndə Şəhriyar ona söz atırdı. O orada olub mübahisə, onların mübahisəsi. Umut Arif də bunların. Bu gülün yanında. Baba, mübahisə burada, burada. Burada, mənim oğlum buradan çıxanda Şəhriyar ona söhübdü. Şəhriyar söhəndə mənim oğlum çönüb ona söhübdü. Şəhriyar mənim oğlum üstə yürüb, mənim oğlum onun üstünə. Bak, burada Şəhriyar yıxılıbdır. Bak, burada yıxılıb. İndi burada üzünə kol cırıbdır. Nə deyə bilmirəm. Olmamışam, böhtən ata bilmərəm. Bundan sonra Umut gəlib oradan, Emilin maşından mindirib zadı. Emilin maşından. Musa piyada gedib buradan. Dünən həmin episod Şəki məhkəməsində başıma gəlibdi. Çağırıba getmişəm məhkəməyə. Orada dedi ki, əlimi qaldırın, dedi, sənə söz verəcəyik. Dedilər ki, baxış keçiririk. Keçdilər 30 saniyə məhkəmə arxaya hakimlər. Qayıtdılar, mən əlimi qaldırdım. Dedim ki, mənim sözüm var axı, dedi, buyur. Dedim, mən bu istintaqın iftihasına qayıtmaqsını istəyirəm. Məhkəmədən imtina eləyirəm. Məhkəməyə də gəlməyəcəm. Deyir, biz baxış keçmişik. Dedim, axı, mən əlimi qaldırdım, söz istədim sizdən. Burada bu Şəhriyar tək oturmalı deyil. Burada Orxandır, Kamildir. Tahirdir, Şəhriyardır, dördüdür. Ayıq başa olan Umuddur bu məsələdə, Məmməddir. Heç kimə dəyişim kəndində qohumluğu yoxdur bunların. Mənim qohumluğum var bəzilərinə. Onların kətlə heç bir bağlılığı, qohumluğu yoxdur. Heç o Şəki məhkəməsində Umudun yenə adı yoxdur orada. Yevlaqda da cinayətkar Orxanı şahid qismində yazıblar ora. O da gəldi belə dayandı, bax beləcə dayandı. Məhkəmədə danışım balaca da. Deyir ki, ittihamçı prokuror sual verdi. Sən Şəhriyarı götürmüsən. Sən dava sakitləsin, dava qutarmış da Musa getmiş devlərin. Şəhriyarı evlər varmırdın sən. Niyə aparırdın davanın ortasına? Özə deyir ki, yalan ifadə versən, sadəcə nət çıxacam. Dedi, amma sonradan heç bir sual vermədi ona. Mən durum əlimi qaldıram ki, bu minin cinayəti deyil, dəfələrlə bu cinayət olubdur. Bax, bu deyə bu putqada, bu putqa, qara putqada. Etiram evdən çağırdılar, Orxanla Tahir. Etiram kimdir? Moykada işləyirdi, aşağıda. Zafrakada Moykada işləyirdi bir dəqiqə. Onu burada döydülər, xəsarət yetirdilər, həkimdən də rəy aldılar. Sonra yığışdı bu Elsəvər Kamil atası. Elə o müdafiə elən odur, işin başına dayanan odur. Getdi ora, yeri gəlmə söhbət elədi, dava elədi, nə qardı ki, olmaz. Aparlar, barışdırdılar. Bu, bunların birinci işi deyil. Tahir dəfələrlə vurub kimisə çənəsini qırıb, cənətməsinə cəlb olunmadı. Qapşanı apardılar, cavanları pis etmək üçün. Mən də oğlum bunlardan çəkinmirdi, qorxmurdu.
Ona görə bunları saymırdı. Ona görə mən oğlumu öldürmək məqsədi ilə bu boyda kəndi özünüz gəldiniz. Məsafəni görürsünüz. Üzr istəyirəm. Yəni bu kiçik bir söz atmaq söhbəti bir ölüm işinə gətirib çıxardırsa, yəni düşünmürsünüz ki, bunun mahiyyətində altında nəsə bir başqa bir məqam da var. Mənim oğluma arxeyinəm. Mənim oğlumun bir dənə məqsədi bunların budur ki, mənim oğlumu öldürdülər ki, qorxudan çıxsın. Bəs bu kiməsə sataşmaq, kiminsə ailəsi haqqında söz demək iddialarına nə deyərdiniz? Yalan söhbətdir. Mənim oğlum Məşəm kəndindən heç kim qızını istəməyib. İstədi istəmə, bəlkə kiminsə xanımı ilə bağlı xoş olmayan fikirlər səsləndirmək. Həmin adam kimdirsə, gizli şəkildə sizə zəng eləsin, Amil müəllim. Gizli şəkildə adını çəkmədin. Desin ki, filan kəsə sataşıbdır mənim oğlum. Məsələ budur. Bəlkə mənim xəbərim yoxdur, deyirsiniz. Yox, mənim bütün oğlumla aram açıqdır. Hər bir söhbətdə xəbərim var. Oğlum nətər olur, qumara getdiyin iki dəfə mənə gəlir danışıqa da. Getdim qumara, uduzdum, o pulu vermək lazımdır. Yaxşı, bəs o teymanı, o mövzunu eləyərmi oğul atası ilə ki, mən başqa bir xanım haqqında xoş olmayan fikirlər səsləndirmişəm, indi mən belə deyirəm də. Səsləndirməlidir mənim oğlum. Mənim oğlum, daha doğrusu, xoşu gələn qızın adını çəkib, ki, bu qızdan xoşum gəlir. Çünki oğlumla biz atabala kimi yox. Burada üzr istəyirəm, burada xoşu gəlmə iddiası yoxdur. Burada deyirlər ki, başqasının xanımı haqqında fikirlər səsləndirib. Yalan söhbətdir. Yalan söhbətdir. Onun bir dənə... Eşitməmişsiniz bu barədə iddialar, laf yalan deyib. Kətdə deməyiblər sizə bu barədə. Məllim, axşam kimin evində nə söz olursa, səhər hansı yollansa sızır. Kənara sızır. Xaş eləm, bu deyə burada kəsçilərim var. Ay, babək, bura gəl, qonşusan. Gəl bura qadınan. Məktəb direktor işləmişsən, özümmət, mənim oğlum sənin tələbən olubdur. Mənim oğlum Əlşəmdə hansısa gəlin haqqında sataşıqdır, nəsə söz deyil? Yox, o məsələ ola bilməz elə bir şey. O uşaq bizim... Necə oğlan idi Musa? Gözəl bir oğlan idi, əlimizin içində böyümüş uşaqdır. Mən onların müəllim olmuşam. Ataş, qonşu olmasan, bura gəl sən. O uşaq da bizi işə görməmiş. Mənim oğlum kimisənin vanına satışmaq. Eşitməmiş belə şeylər. Mən eşitməmişim, qardaş. Bəs nə düşünürlər? Əgər elə bir şey olsa, müharibə ümumunda olmazdı. Belə düşünürüz də nə demək istəyirəm? Yəni, elə bir söhbət olmayıb burada. O uşaq... Yox, sizə görə niyə başlayırdı bu? Niyə oldu bu hadisə? Mən həyatda ən çox peşmançılıq elədiyim o şeydir ki, mən həmin gecə ayaq idim, amma küçəyə çıxmadım. Həmişə çıxdım. Həmişə çıxdığım küçədə həmin gecə çıxmadım. Çox özümə də bağışlamıram, önünə kimi də bağışlamayacağım. Bəlkə mən çıxsaydım o uşaqlar, hamısı mən şagirdim olub. Hamısı mən tələbələrim olur. Başqa söz deyir burada. Deyir ki, Musa... O şələ bəlkə də mən görərlər, müəllim kimi bir qəbul edərdilər. Dağılışıb gedərdilər. Amma uşaq... Elə uşaq deyil. Mən də deyirəm, deyirəm ki, məsə taşıqda gəlsin, desin, mən sataşıqdır. O uşaq elə uşaq deyil. Qardaş, yaxın gəlin də bura. Haqdan gedir söhbət. Mən demirəm, kimsə mənə tərəfimi saxlasın. Əgər kətdə işləmirsənsə, mənim oğlum kiməsə sataşıqdır, bu ölüm işi buna görədir. Açın deyin də. Sataşmış olsa, o çoxdan olardı bu hadisə, həmin gün olmadı. Necə bir oğlan idi Musa? Böyle, bu, düzdür, mərfətli, qanacaqlı, özünə görə, öz yaşına görə bir oğlan olubdu da bu. Heç kəsdən iş olmuyor. Nə deyirlər, niyə olub bu hadisə? Başı, nə bilib mən nəyə görə, deyirlər ki, elə olubdu. Maraqlanmamışsınız ki? Nə ilə maraqlanmaq? Bu valideynlərdir, valideynlər maraqlanmalıdır ondan. Biz niyə maraqlanmaq ki? Mən əmsiyyəm. Mən biz onu biləm ki, Musa istiqanlığım mənim evimdə işıq keçib. Qardaşım, Musa elə bir uşaqdır ki, təmiz, saf, yalan yoxdur o adamda. Yalan danışmıyor heç vaxt. Mənim oğlum küçə şağıdır. Yalan danışmıyor. Şəfək kimdir? Şəfək maşın sahibi. Emir sürən maşın sahibi. Necədir münasibətləriniz? Yoxşu. Musa ilə necə olur? Qəşəng. Heç nə. Dedim, mənə adını neçəmişəm. Dedim, maşın sizinkidir, ona görə çəkmişəm. Mən başqa nəsə danışmamışam ki, orada. Bu adın çəkdiyin bu dörd nəfərdən birinin əlaqəsi var onun? Onu yalancı olaram, məllim. Mən böhtən atanlaram kiməsə. Mən kimsə maşını sürürəmsə, mən onu başqa söz deyirəm. Yox, səmimi danışırsınız, söhbət yox, onu açıq deyirəm. Amma sadəcə anasını soruşanda siz mənə dediniz, evdədir anası. Kimin anası? Musanın anası. Bakıda evdədir. Bakıda? Bakıdadır, evdədir. Bir yerdəsiniz yoxsa? Yox, orada yaşayırlar, mən burada yaşayıram. Bir də orada bir də üzrəm, o şəhərə dediğimiz adam, hansı toyda, bax, əmlər gedir, kaçətləri gətirək, baxaq. Əmsidir, əmsi qızlarıdır, əmsi oğlu toydu. Qonşular var, onun toydu. Kasaya gətir, hansı toyda şəhərlər içibsə, həmin toyda davası üçün şəhərlər döyülür. Ailəlidir o? Ailəlidir, uşağı var. Elə bir toy yoxdur kətdə, baxırınca 10 ildə, 8-9 ildə. Elə bir qohum toyu yoxdur, şəhərlər toyda içib aləmi qatmasın bir-birinə. Sürüb gət, tülü teyirindəki bəstab. Yəni, şəhərlər içdi, agresiv olur. Amma orada şəhərə gecə qardaşım mən danışıbdı, deyib əmi, oldu baş üstə. O agresivdə öldü, mənlə həmin gecə danışıbdı, dedi əmi, evə gedirəm.
sonradan Tahirin telefonu almağı, onun əvəzindən danışmağı, məni razborkaya çağırmağı ki, Orxan da gəlir, gedirik, təzədəndən Kamilin bu maşını sürməyə, Xaxın Amanat maşını sürüb gəlibdir. Şəfəq nəyə cəhv vermişdi maşını onlara? Şəfəq ona maşını verməyib ki, məllim. Şəfəqin maşını Emil sürürdü. Emil. Emildən alıblar maşını. Heç mən yenə Şəfəqin adını çəkmək istəmirdim. Çünki dedi, mənim adımı çəkmişsən, efirdə mənim adım hallanıbdır. Dedim, maşın cinayət yerində olan maşın səhəngidir. Sənin adını mən yazmamışam ora. Mən özüm ifadəmdə də heç Şəfəqin adını çəkmək. Siz Emildən şikayətçisiniz, həm də? Maşın Emilinki, da Emil işincini bilə-bilə gətirib bunlar. Bəs yaxşı, nəyəcə Şəfəq verib ona maşını? Valla bilmirəm, yaqın arında Emilib, təşə deyəm mənim. Çox yalan olaram. Mən kimsə ünvanına böhtən atmıram ki. İndi həbs olunan Şəhriyar dediniz biraz əvvəl ki, deyib ki, məhkəmədə hər şeyi danışacağım. Atasının dediyini deyirəm. Yəni nəyi danışacağım deyir? Bilmirəm da mən orasını. Bax, dünəndə... Yəni atası necə dedi, üzr istəyirəm. Atası necə dedi, yəni sizin də xeyrinizə olacaq bu açıqlama? Atası dünənləri, atası ilə, atasının əmisi Şəki məhkəməsində dedi, görürsən, tək oturmuşsan orada, sən tək etməmişdin ora. Olanları düzünü danış ki, işin azalsın. Düzünü danış, sənə kömək olsun. Mahir də sənə kömək edəcəkdir, əgər düzünü danışsın, mən də demişəm, deyim, düzünü danışsın, düzünü danışsın, onu niyə gətiriblər, nətər gətiriblər, nə məqsədə gətiriblər. Elə ora ifadə verən deyir ki, mən heç soruşmadım, mən yanda danışmadım, mən maşına qoyub, mən qapıma niyə gətirdin, yaxşı olsan. Burada kamera yoxdur mu? Burada kamera yoxdur. Bir aşağıda kamera var idi, onu da... Onu da prokuror orta götürdü. Prokuror götürdülər, yerinə başqa kart verdilər. Onu götürürlər, yaddaşda saxlayırlar. Bəzən çox şahid olmuş ki, bizim bu cinayət hadisələrində elə içəridə olan adam özü də izləyir. Şəhriyara nə demək istəyərdin izləyirsə? Deyirəm, düzünü danışdın. Ancaq mən bilim ki, mənim oğlumu nəyə görə öldürüblər? Mənə bir müəmmalıdır. Yenə də müəmmalıdır. Və neçə nəfərlə gəlmişsiniz? 4 nəfərlə gəlibdir, yox, müəmmalı demirəm. 4-ü də mənim oğlumun başı ölümünə gəliblər. Hadisə olub saat 11-də məllim, aşağı kafedə, oranı göstərəcəm sizə. Saat 2-yə 20 dəqiqə qalmış, mənim oğlum burada vurulubdur. 2 saat 20 dəqiqə bunlar mənkəddə olmaq tarıflar. Siz nə zaman xəbər tutdunuz? Mən xəbər tutmuşam, 2-yə zəng olun mənə 2-15 dəqiqə işləmiş. Amma ölüm hadisəsində mən çatmadım. Tahir mənə zəng eləyəndə ki, Orxan da gəlir, gedir Yazburkaya, mən 4 dəqiqəyə çatamadım bura. Evdən çıxmam bizim məsafə uzaqdır. Üçə bildim ki, burada söhbət başqadır. Çıxdım ki, oradan bura gəlmək uzaq. Evdən də uzaqdır məsafə. Evdən də uzaqdır. Amma sizə məlumat verdilər ki, burada mübahisə var. Mübahisəni demədilər burada. Dedi, gəlirik, Orxan da gəlir, gedirik qafizana Razborkaya. Tahirin dediyi sözlərim, ifadəsində də var. Tahirin neçə yaşı var? Tahir 87 təvəllüd olmalı səhv eləmirəmsə. O, sizə onu o formada açıq zəng eləyir, deyir, aranız yəni belə yaxşı olub əvvəl. Atası ilə ma böyük qardaşım deyirdi atası. Anası da qardaşım deyirdi, mən də bacı deyirdim ona. Tahir haradadır indi? Tahir təcridxanada Gəncədə. O məhkəmə ona gedir də, onu xulqanıqla ayırdı. Emil bəs? Emil bilmirəm haradadır, heç onu görməmişəm. Şəhriyar tuturub, o birinin adı nə idi? Kamildir. Kamil. Bir də Orxandır. Bu işin qılavarları bunlardır. Kamil deyə şəhərdə köçüb, kirədə qalır, Orxan da arada bir kəndə gəlir, gedir. Bu hadisədən sonra gəlmirlər. Heç ki, üzrə gəlməmişəm. Bir prokuratorada üzrə gəlmişəm, bir də məhkəmədə. Heç Kamili başa görməmişəm bu 7 ay ərzində. Mən bir dənə söz deyim daha. Bax, burada bir real bizim orada şahidliyə qismində işlərkən Umuddur. Umud da orada öz izahatında da bizə də gəldi, söhbətə izahatda prokuratorda verdi, amma o izahat Dəyişdirilir, bəli. Yəni iki dəfə izahat verir. Heç bir şahid qismində də çağırılmıyor. İndi heç bir çağırılmıyor. O ayıq başa, yəni sürücü ki, Məhmədin maşında sürübdü, ayıq olub. Bir dənə orada ayıq başa olan odur. Şomugilin stolunda 2 dənə 750 olubdur. Pənah gir, içibdir. Pənah amma orada deyir ki... Şomu kimdir? Şəhriyar, üzr istəyirəm, Şəhriyar dedi, Bayramlı Şəhriyar. Pənah izahat da verirdi ki, bəs Musa Güha işgili yıxlayıqa gəl bura. Hansı ki özləri orada 2 dənə 750 stol dolu. Ondan da əvvəl pivə çiplər olur. Ondan da əvvəl pivə. Təzədən 3 nəfər orada Anar, Şəhriyar, bir də Emil. Yox, Anar, Şəhriyar, Pəna. 3-ü 2 dənə 750 çiplər. 4 nəfər var onlar, səsəf deyirsən. Piano. Bir olsun da bu yəni 3 kilo olublar. Bu 3 yəni hələ əvvəlindən işli olub, üstə də bu 2 dənə 750 çiplər. Müəllim, Məmməd ifadəsində göstərir də ha. Bir də Umud deyir ki, mən gəldim kəndin ortasına, kəndin ortasında şeydi bana dedi ki, Tahir, dedi Orxan gəlir, gedir baş dəzməyə Musanın. Tahir bu sözü orada deyib. Yəni çünki bu da planlı şəkildə gəlib bu. Amma bugünləri... Yəni bu planlı şəkildə birdən-birə bu qədər onlara qarşı iddia qaldırma, Musaya qarşı, yəni bir kiçik söz atmadan belə qaynaqlanmırdı. Hər halda bunun bir kökü var ki, bilmirsiniz. Məlim, onların ürəyində nə varsa bu 4 nəfəri mən bilmirəm. Gəlsin, açıqlasın da, müəllim.
Orxandır, Kamildir, Tahirdir, Şəhriyardır. Gəlsin desinlər ki, və yaxud da Emilin özüdür. Musa bizə qarşı bu hərəkəti eləyibdi. Biz də qəsdən bunu eləmişik. Yəni bunu düşünmüsünüz siz heç? Mən düşünmüşəm. Mən axı bilgiyənə bayaq dedim ki, mənim oğlum elə bir hərəkət eləyən oğlanda öldü. Mənim oğlum heç onların da tayda öldü. Mənim oğlumun 100-ə yaxın şeiri var, bir-birindən mənalı. Göstərə də bilərəm. Telefonumda var. 100 dənə şeiri var, bir-birindən mənalı. Allah şeiri öz qəbrinə, məzarına yazdırmışam. Verən də Allahdır, alan da Allahdır. Başqa bir şeiri, şəhidlərimizə, ataya, anaya, mənalı gözəl şeirləri. 24 yaşda hələ biz kətdə işləyirik, kət yerində iş qutaran şey deyil. Bir elə işdən gücdən sonra boş saatında o şeirləri yazıbdır. Bəlkə də oğlunuz nəsə bilib elə Şəhriyardan? Ata yox, Şəhriyar naləsi mən kəsdim əsə dedim. Mizan bir dəqiqə də. O məndə yox. Oğlunuz bəs Şəhriyarın hansı sirrini bilirmiş bu? Xeyr. Şəhriyarla elə yoldaşlıq olmuyor mənə oğlum. Onun sirrini bilə. Vaxt da ki, Şəhriyar naləsində elə bir problem yox ki, mənim oğlum ona nəsə deyə burada qızıq yanana. Yox, həyatı boyu olalım mən. Biz də deyək də söz ki, sən ailənə sataşıbsa, Orxan sənin ailənə sataşıbsa, ya Kamil sənin ailənə, Şəhriyar sənin ailənə, Tahir ailənə sataşıbsa, deyək ki, qanı halaldır, öldürsən, yaxşı eləmsən. Biz də həmin söz deyirik. Mən burada bu ifadəni deyirəm. Yəni gətir bir sübut qoy ortaya. Bəli. Ölünə nə qədər rəhmət, bəli. Deyirəm, bax budur. Gətir ortaya bir ki, sən qapını döyübdü, ailənə sataşıbsa. Şəhriyar, bəli, buna deyir, mənlə təhvələk, qabaq qarşısın olan bacısı belə bil olsun. O deyir, bacın da belə bil olsun, arvadı da belə bil olsun. Musa da buna cavab qaytarıb. Bunun üstündə o söhbət, başqa iş yoxdur burada da. Əgər Şəhriyar, mən burada da deyirəm. Yəni itkili formada düşünürsünüz ki, bir atmaca atıblar, əslində bu ciddi bir məsələ olmayıb, sonra söhüş olduğuna görə, söhüş götürəndə öldü. O da cavab qaytarıb, onun da alındı, gəl Şəhriyə gəlir, yığılıb ki, yəni Şəhriyə suya bilər, Musa buna cavab qaytaramaz. Burada başqa söhbət yoxdur ikinci. Məllim, orada... Bu dəqiqə, tarihin ikisi bir dəqiqə, bu adam deyir, mən kriminalım, əmsi oğludan deyirəm ki, Orhan kim da, ora gəlib, geçtadır ki, mənim qapıma basıqda nəyə gəlib? Deyirsən, vermişsən ki, Orxan söz söhbədə, mən də biləm, Orxan söz söhbədə baxdı, amma bu da onun günahı yox deyik. Laf belə, Şəhriyar nəyinsə bir müzakirəsi üçün bu əraziyə gəlirsə, tək gələ bilər də. Məlim, belə mən deyirəm onu da, mən bax, sadə dillə, kəçi dillə deyim. Şəhriyar evdən çıxıb, mənim oğlumu gəlib burada tək ikisi qabaq-qabaq oldu, şeydir, mənə şikayətçi olmazdı. Yenə olmazdı. Yenə olmazdı. Yox, tək gəlmiş olsaydı şikayətçi deyildim. Üzr istəyirəm. Bəs o Şəhriyarda da Musa cavab qaytarıb da indi kişinin dediyi kimi qaytarıb. O gələnlər Şəhriyara qohumdumu? Arvadına, ya özünə, ya ana, amma səmimiz. Yox, onların heç bir qohumluğu yoxdur. Dəqiq. Ya xanımına qohum olsun. Yox, var. Bir Anarın qohumudur. Anarın anasının əmisi qızıdır. Yaxşı, Anar gəlir də onunla bərabər, düzdür? Anar yox, Anar onunla gəlməyibdir. Anar qıraqdan da. Anardan şikayətçi deyil. Yox, anardan şikayətçi deyil. Mənə şikayətçi olduğumu lazım idi. Anardan şikayətçi deyil. Anarın bir dənə zəng söhbəti var ki, həmin gün mənim oğlumu kafaya Anar çağırıbdır. Mən də bu cümləni deyirəm. Şəhriyar, Orxan, Kamil deyir, biz ailəvi dostuq. Ailəvi dostuq bunlar. Bəli, bu məsələnə başlayan yerli gəlmə söhbəti var burada. Əsas. Biz gəlmək bu kəndə, onlar yerindirlər. Burada da o söhbət salanlar da, elə bu Teymur, Orxangillərin kökündə var, bu əmsadıdır. Əmsi oğlu Elçində yeri gəlmə söhbəti çox eləyən, Elsəvərdən çox eləyən elə ki, bizdən əvvəl burada Kəlbəcərli var onlar da, Aydın kişinin uşaqları, Turaf kişinin oğlu. Onun nəvəsini Orxan döymüş kətdə, az yaş uşağı. Şikayət olunmuşdu, bəli. Getdilər yayınlılar, çıxı da gəldilər. Aydın. Onun dalından da 50 nəfər Elsəvər kətdən, öz simsarından. Yığıb getmişdir ki, biz onunla şikayətə gəlmişik, az yaş uşaq güya bunların hamısını qırırmış maşından, öldürürmüş. Az yaşlı neçə yaşı var imiş ki? 11 istə oxuyurdu. 11-də 11-də oxuyan uşaq, bəli. 11-də oxuyan uşaq. Hə. Bu az yaşlı uşaq maşında bunu kəndi qırırmış. Biz də şikayətə gəlmişik. Müsəntik kimdir? Toğrul Məmməd Bəyli. Nə zaman görüşmüşsünüz? Axırıncı dəfə ittiham vaxtını alanda görüşmüşəm. Suallarınıza düzgün cavab verirmi bir müsəntik olaraq? Xeyr, mən onu bu görüş söhbətini dediyim dedilər olmaz. Bu cinayətkarlarla. Amma halbuki mən olmamışam, eşitdiyimə görə, bunu şayə şəkilində olsa da eşitmişəm. Elçin medalları taxıb ki, orada görüşürmüş cinayətkarlarla, Orxanla. Üzləşmədə olmuşam. Üzləşmədə, mən olmamışam. Dedim, mənə üzləşmədə deyim, mən öyrəm. Yəni, sizi üzləşdirməyib heç kimlə? Heç kimlə, heç kimlə. Mən orada 3 nəfər izdahat verəndə olmuşam. Pənahırda mənim üzümə gəldi anlarla ki, cinayət eləyənlər qalıb qıraqda, hələ prokuror hər gün müstəntiq bizi çağırır izahat verməyə. Mən hər gün nəyə gitmirəm? Pənah dedi bunu. Bəli, gəlsin özü də içəri tərəf eləyəcəkdir. Qoşulub deyə bilər mi filə? Niyə demir ki? Bir hadisə nə zaman olub? Aprel ayının 7-ci günü. Aprel ayının 7-ci, gecə saat 2-yə 20 dəqiqə qalmış. 8-də, 44-də. 0-1 44-də. 44-də da, yəni mənə gələn zəngə görə deyirəm. Allah rəhmət eləsin. Orxandır, əsas şikayətçi olduğu adamlardan biri Orxandır. Orxandır, Kamildir. Tahirdəki xuliqanlıq maddəsi ilə prokuror nətər onu ayırır?
Şəhriyarın böyründən. 2 dəqiqənin içində burada yenə deyirəm. Gəlib biri yumruq vurur, oğlumun çənəsi yumruq vurur, kütalətlə. Biri bıçağı vurur, öldürürlər 4 nəfərin içində. Amma biri xulqanıq maddəsində məhkəmə verilir. Mən 2 məhkəmənin ortasında qalmışam. Bilmirəm, Şəki məhkəməsi gedirsə, yalan məhkəmə gedirəm. Bu hansı qanunda uyğun? Yenə deyirəm, bu yeri gəlmiş, bizim nənə tərəfimiz kürtdür. Nənə tərəfimiz kürtdür, göy. Basar keçərdəndir. Bura biz günü, hə, bizim günü bu gündə də kürt gediriş. Bax bu kürtlər burada bax gəlirəm. Bax 5-6 ailədir. 5-6 ailədir. Həmin ad güncündə kim soruşsa, hə kürt deyirsə falan kəs. Yəni adınız demir ha. Deyir biz gəlməyik kürt əsirli milləti. Burada gəlib yaşayırıq, vətəndə yaşayırıq. Yəni yer dəyişiblər də vətəndə. Sadəcə deyir bunlar bizim heç vaxt adımızı çəkməzdilər. Elə kürt deyərdilər. İnşallah ki haqq ədalət yerini tapacaq. Kürt qardaşlarımızı da salamlayırıq. Yeri gəlmişə mənim böyük hörmətim var. Onlar da bizim qardaşlarımızdır, soydaşlarımızdır, sözsüz və bu məsələ inanırıq ki həllini tapacaq. Biz buna əminik. Bax belə, yenə də davamı var, təqdim edəcəyim məqamlar var. Sabah mən bu barədə danışacağam, amma avtovağzallar, sizlər də çəkib göndərirsiniz. Bölgənizdə olan avtovağzalın halını çəkin göndərin. Yaxşıdırsa, yaxşısını da çəkin göndərin. Ha. Bax, bu bizim subaşımız, bu bizim kassa yerimiz, bu bizim oturacaq yerlərimiz. Xəbər adamı, xəbər şousu. Həftə içi hər gün, səhər saat 8:30-dan Space TV-də. Amil Xəlilin jurnalist şərhlərini, maraqlı araşdırmalarını, ekskluziv görüntüləri mütləq, amma mütləq izləyin. Həftə içi hər gün 8:30-dan gözünüz bizdə olsun. Qaynar xətt 070 653 48 69.